Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə daha 200 mənzil verilib. Mənzillər Bakı və Mingəçevir şəhəri, Abşeron, Şəki, Göygöl rayonlarında inşa olunan yeni yaşayış komplekslərindən təqdim olunub. Mingəçevir şəhərində mənzillərin sənədlərinin təqdim edilməsi mərasimində bildirilib ki, 44 günlük vətən müharibəsindən sonra dövlət başçısının göstərişi ilə şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olanların mənzil və fərdi evlə təmin NATO proqramı 5 dəfə genişlənib post-münaqişə dövründə. Həmin kateqoriyalardan olan vətəndaşlara 6200, ümumilikdə isə ötən dövr ərzində 15000-dən çox mənzil və fərdi ev təqdim olunub. Atam şəhid olanda mən 3-cü sinifdə oxuyurdum. Allah cənab prezidentimizin canı sağ eləsin, uzun ömür versin. İskəndər balamın da ruhu şad olsun, atasının da ruhu şad olsun. Biz 21 il kirayədə yaşayırdıq. Balamın ruhu şad olsun. Bütün şəhidlərimizin ruhu şad olsun. Qazilərimizə Allahdan can sağlığı, şəfa arzulayıram.